70 illik ayrılıq axır ki çatdı sona. 70 illik ayrılıq axır ki çatdı sona. Qırdım axır yolları səsinlə, sorağınla. Yordum axır belini həsrətin, qəmin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Məzarına baxanın gözlərində nəm gördüm. Ağ mərmərin üstündə qara donlu qəm gördüm. Sənin kimi bəxti az, çox kişini kəm gördüm. Acıdım taleyinə sən bəxti kəmin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Sağ olsun məzarını ağ mərmərə tutanlar. Dilindəki sözləri seçib zərə tutanlar. Qoy tarixdən utansın səni şərə tutanlar. Yaman getdi əlindən fürsətin, səmin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Tanrı səni yaratdı, bir də çətin yarada. Sən qurtuluş istədin, qanlar axdı arada. Beşiyin Bakıdadır, məzarın Ankarada. Sənin vətəndən özgə kimin var, kimin kişi? Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Nələr çəkib başımız, dərdimizdən halıydın. Yaralı bir nəğmənin unudulmaz halıydın. Sən də bizim torpağın Mustafa Kemalıydın. Heyif, sümbül tutmamış biçildi zəmin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Səndən sonra gələnlər qara yel təkəstilər. Səni bizdən almağa coşdular, tələsdilər. Azadlıq deyənlərin bir-bir başın kəsdilər. Daşı düz qoyulmadı. Özülün, himin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Ana öz övladını qoymaz gözündən yana. Vətənin ölməz oğlu gedək Azərbaycana. Millət istiqlal deyə yenidən gəlib cana. Özün çal havasını köklənən simin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Kəsilməz xalqın kökü dərindədir dərində. Zaman çəkib oturdar hər kəsi öz yerində. Neçə illər keçsə də sən xalqın nəzərində yenə həmin oğulsan, yenə də həmin kişi. Bu böyük həqiqətə əmin ol, əmin kişi. Salam Rəsul övladı Məhəmməd Əmin kişi. Aa, çox sağ olun, çox sağ olun Əli müəllim.